Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Mən buradan sizlərdən bir məlumatı paylaşmaq istəyirəm. Amma sizlərdən öncəliklə bir xahişim var. Sizlərdən artıq dərəcədə rica edirəm. Bu videonu maksimum dərəcədə bəyənin, paylaşın ki, hər kəs bu məsələdən xəbərdar olsun. Azərbaycan şirkətləri üzərindən Avropaya iş təklifləri irəli sürərək insanları yalan danışıb, aldadıb, onlara müəyyən bir məbləğ qarşılığında viza alıb, onların pullarını mənimsəyib, Avropaya göndərən avion şirkətindən mən sizlərə buradan danışmaq istəyirəm. Avion şirkəti, deməli bizim Azərbaycanda çalışan Avion Travel adında bir şirkətdir və bu şirkət viza və Avropada iş təklifləri irəli sürməklə insanlara aldatmaqla məşğul olurmuş. Mənim də bugün xəbərim oldu və əslində bu məsələ ilə bağlı mənə bir neçə ay bundan öncə məlumat vermişdilər. Mən bu konu haqqında əgərləri lazım gələrsə detaylı şəkildə açıqlama da verə bilərəm. Amma qısaca olaraq danışacağım. Sizlərin də məlumatınız olsun ki, Azərbaycanda bəzi şirkətlər insanları bu formada aldadırlar, yüksək maaşlar təqdim eləyərək insanların belə deyək də hissləri ilə oynayırlar, əsəbləri ilə oynayırlar, pullarını əlindən alırlar, aldadırlar, yeyirlər. Sonra da heç nə olmamış kimi üstündən bir stəkan su da içirlər, bu məsələ bitir gedir və insanlar öz pullarını həmən şirkətlərdən geri ala bilmirlər, hörmətli izləyicilər. Mənə indi həmən avion şirkəti haqqında şikayətçi olan bizim astürktv.com TikTok platformamızdan videosunu və səs yazılarını paylaşmaq istəyən, müraciət edən Azərbaycanlı iki qardaşımızın müraciətini mən qəbul etdim və onu sizlərlə paylaşmaq istəyirəm. Hörmətli izləyicilər, maksimum dərəcədə bəyənin, paylaşın ki, hər kəs xəbərdar olsun və Avropaya gələrkən aldanmayasınız. Eyni zamanda da takip atmağı da unutmayın. Doğru olanları bizdən izləyin, hörmətli izləyicilər. İndi mən sizə həmən videoları təqdim edirəm. Baxın, avion şirkəti tərəfindən Avropaya, Almaniyada yüksək iş təkliflərini irəli sürərək Almaniyaya göndərilən bu iki vətəndaşımız hansı vəziyyətdədir və onlar necə bir çarəsiz durumda qalıblar. İzləyin, videoları mən sizə təqdim edirəm və onların səs yazısını da eyni zamanda videosu ilə bərabər sizlərə təqdim edirəm, hörmətli izləyicilər. Sağ olun, salamat qalın. İzləyə bilərsiniz. Ayşe xanım, bu qapı bizim yaşadığımız yerdir. Bura daşını paşıyor qadır. Burada bizdən başqa insan yaşanmır. Yayda istirahətə gəlirlər. Biz 2 kilometrə yaxın piyada avtobus astanasından gəlir. Bak, bunların bu qapısıdır. Bak, bunu da biz kəndi ilə bağlanmışdır. Bak, bu da bunların həyatıdır. Yer balotlu yerdir, süt çəkmiş, göldür, yağış göydən yağır, görmədən. Burada insan vaxtı, insan vaxtı yaşanmır. O salatdır, o. Yanlış artırmadın. Arkadaş biraz yavaş ye, yavaşlanış koy, sesini düşsün de. O qamış basıbdır, məhlən dinmək güzərəndən bak. And olsun o bir Allahın təşkiliyinə, burada hamam yox, tuvalet yox, içeride qaz yox, bir dənə şıxdan başqa heç nə yoxdur, bir dənə şıx var. Suyu belə yoxdur. Su yoxdur, bir həftədə bizə su gətiriblər, 5 litr su, 5 litr su ilə biz indi gəlib su alıb gətirmişik mağazına. Çay qaynatma. Onun olsun Allah. Baxın, bak, buradan keçirəsi döyü, bak. Bolot var. Buna bakalım. Elə bil o, Rusiyada, Züvürxanada bombozlar gəlsin üçün. Buna bakıyım. Özləri dedi, Lalə xanım dedi ki, elə bil o bombozlar yaşayan yerdir. Onun olsun Allah, burada nə kuna var, nə? Qaz var, nə peş, heç nə yoxdur. Bu xalat, bunların heç bir istifadə olunmayan şeylərdir. Soy yemək yiyib bir həftədir. O zivil xanadır. Hələ iyi görsəniz, bir həftədir biz yumuruq. Belə bir avarçılıqdır, anında uzmanlar. Mən elə belə bunu primer üçün deyirəm ki, yəni, görün, buna bax. Bir dənə bax, bu var. Bir dənə bu buranı sildir, bax. Onun şortuna qaldıq burada biz. Hə.
Çimde de yedi. Pastine yok, kadacanlık yok, hiç ne yok. Oturmaya ondan sonra stol yoktu. Atasın hele 4 tane yalan yani stol yoktu oturmaya. Bu televizyon evde işte televizyon yok, kırıktı. Burada bir tane salamak şey hiç ne yok. Bu ne bile... Ondan değil. Ben özümü tuturam hem vatanlarıma, hansı ki Avropaya iş dalından gelmek isteyen hem vatanlarıma. Azerbaycan'da hansı şirkətin müraciət edersinizsə, diqqətli olun. Halladırlar, yalan danışırlar. Gedirsiniz, çox adam deyir ki, Almanya'nı istəyirəm, biri deyir Çexoslovakiyanı istəyirəm, biri deyir Avropanın hər hansısa bir ölkəsini istəyirlər də. O şirkətlər yalnız sizə Polşa vizası verə bilərlər. Mən şəxsən müraciət elədim Bakı şəhərində Avion Travel şirkətinə. Məndən soruşdular ki, hansı ölkəni istəyirsən, mən Almanya'nı seçdim. Dedilər ki, Almanya'ya 2500 Azərbaycan manatıdır. Polşanın qiyməti budur, filan ölkənin qiyməti budur. Mən 2500 manatı verdim, onlara 1250 manat bir verdim, 1250 manat da bir verdim. Məndən pul alandan sonra mən getdim Polşa səfirliyinə. Polşa səfirliyinə gedəndə mən orada sual verdim şirkətin müdürü Lalə xanıma ki, mən Almanya sizə pul vermişəm, Polşa vizası nədir? Maddə dedi ki, sizə A1 sənətindən göndərəcəyik. Mən də bilmirdim A1 sənətində olan şeydir. Bizi vizanı aldıq iyul ayında. Vizanı alandan 2 ay sonra, bir uzun söhbətdən sonra bizi göndərdilər Almanya'nın Köln şəhərinə getdik. Orada da Ukratorlar deyirlər. Ukraynalı qızlardır. Onların üzünü görmədik, telefonla danışdıq. Onlar da orada bizə Ukrator dedi ki, sizin hərənizə, biz 2 nəfər, hərənizə 100 euro pul vermişəm Bakıdakı şirkətdə. Bizi elə bir pulundan alıblar. O Ukratorlar da adam alver edirlər orada. 3 gün burada işlədirlər, 5 gün orada işlədirlər. Almanya'nın bu yüzündən girdik, o yüzündən çıxdıq. 5 gün burada, 3 gün orada, 4 gün burada illegalini bizi işlətdirlər. İnsan yerinə qoymadılar. Biz pis günlərdə yaşadıq. Pis zulümlər, əziyyətlər çəkdik. Allah o əziyyətlər heç bir həmvətənlərimə göstərməsinlər. Mən orada işlədik, 900 euroya yaxın pulumuz var. Onu da ala bilmirik bunlardan. Boyun oldular, bugünkü günə kimi vermirlər. Avion Travel şirkətin adı Bakı şəhərində yerləşir. Xahiş edirəm, biraz diqqətli olun. O şirkəti gedirsiniz, şirin dilə tutub sizi aldadacaqlar. Allanmayın heç nəyə. İndi mən bu dəqiqə hal-hazırda Polşadayam. Mən öz xəttimlə, öz dost-tanışın xəttindən getdim, konserv zavoda işə girdim. Mən bugünkü gündə Polşada konserv zavoda işləyirəm. Aylıq əmək haqqımda qəşəkdir, iş yerində hörmətim də var, izzətim də var, mənim sənətlərim də var. Qanunu işləyirəm, heç bir problemim də yoxdur. Əgər hansı ölkəyə getmək istəyirsinizsə, tanışınız varsa da, yaxın adamlarınız varsa da, onların əlinlə gedin. %100 əmin olmadığınız işə girməyin. Avion Travel deyilən şirkətdə girdinizmi, elə bil ki, zulüm əziyyət çəkərsiniz. Xahiş edirəm, hansı şirkətə girirsiniz, girin və diqqətli olun. Bu Avion Travel şirkəti bizim başımıza açdığı oyunu mən istəmirəm ki, hansısa bizim həmvətənlərimiz o vəziyyəti çəksin. Mən bunlarla heç bir düşmən çıxmıyorum. Baxın, Avion Travel, buna baxın. Bu qədər millət, bu qədər millət, bu qədər milləti çək. Bu boyda milləti dələduzluqla məşğuldular. Dələduzluqla, baxın. Bu boyda milləti doluyub bu Lalə Rəcəbova dəstəsi ilə. Dəstəsi ilə doluyub. Çək hamısı. Şayədə deyirik ki, şayədə qızgın deyil mənə pulu verməyəcəksən. Bu qədər millət yəni pulunu ala bilmir. Daxili orqanlar, qurumlar. Görün, burada insan yaşayar mı? Bakı kişiyik. Beşimiz bilmirik hara qoyaq. Görün, burada insan yaşayar mı? Hələ onun deyirsiniz ki, sizə geri dönüş edəcəyik. Buyurun. Birimiz yerdə yatırıq, birimiz kravatla növbə ilə yatırıq. Burada insan yaşayar mı? Buyurun, olan yerimiz də budur. Avion Travel da davadır. Avion Travel da davadır. Avion Travel da davadır. Avion Travel. Avion Travel da maşenlik şirkətdir. Avion Travel. Çək, çək. Avion Travel, bu qədər insan... Necə bu qallar hələ?